Şuşa'ya gelirik. Şuşa'da Harı Bülbül Musiqi Festivali keçiriləcək. Dediyim kimi bu il may ayında Harı Bülbül Musiqi Festivali uzun fasilədən sonra keçiriləcəkdir. Bugün Azərbaycanın mədəniyyət paytaxtı Şuşa'da Xarı Bülbül Musiqi Festivali başlayır. Şuşa şəhəri Ermənistanın işğalından azad olunandan sonra ilk dəfə keçiriləcək festival mayın 12-si və 13-də Heydər Əliyev Fondunun təşkilatçılığı ilə baş tutacaq. Prezident İlham Əliyev Xarı Bülbül Musiqi Festivalında iştirak etmək üçün Şuşaya gedib. Səfər zamanı Prezident və xanımı Mehriban Əliyeva, qızları Arzu Əliyeva Xocavənddə çay süfrəsinə əyləşiblər. Çay süfrəsi arxasında Prezident və xanım arasında maraqlı diyalog yaşanıb. Həmin görüntüləri təqdim edirik. Şuşaya gedirik. Şuşada Xarı Bülbül Musiqi Festivali keçiriləcək. Dediyim kimi, bu il may ayında Xarı Bülbül Musiqi Festivali uzun fasilədən sonra keçiriləcəkdir. Yol üstü Azərbaycanın dilbər güşələrindən biri olan Xocavənd rayonuna gəldik və burada təbiətin qoynunda armudu stəkanda çay içirik. Necə ki Cıdır düzündə çay içmişik, indi isə Xocavənddə çay içirik və bu qədim Azərbaycan torpağında Azərbaycan xalqı bundan sonra əbədi yaşayacaqdır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Özünü də çək, Mehriban. Operator həmişə olduğu kimi Mehriban xanımdır, amma özünü çəkmək istəmir nədənsə.